Hövsanda təcili olaraq 3 ev bir evin qiymətinə satışa çıxarıldı. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak həyət evidir. Yerləşir Hövsanda 3 sotun içində tikilmiş 3 ədəd evdir. Birinci ev haqqında hal-hazırda sizə məlumat verirəm. Birinci ev 8 daş kürsülüdür, 3 otaqlıdır, bir zal və 2 yataq otağından ibarətdir. Əlavə olaraq həyətində bir maşınlıq yeri var, balaca bağı var, açıq balkonu var, həyətdə ehtiyat su quyusu var, artezan quyusu var, ev əşyaları ilə birlikdə satılır. Telefonu, interneti, kombisi, qazı, suyu, işığı daimidir. Həyətdə əlavə olaraq 2 dənə də tikili var. Biri bir otaqlıdır, biri iki otaqlıdır. Bunların da hər ikisi hal-hazırda kirayədədir. Hər birinin də qapısı küçəyə açılır. Yəni evin həyətinə açılmır. Hər birisinin hündürlüyü 2 metrdir. 2 otaqlı kirayə evin polu var, bir otaqlı polsuzdur. Otaqlar kirayəyə verilibdir. Bir otaqlı 150 manata, iki otaqlı 200 manata hal-hazırda kirayədədir. Bu evlərdə əşyaları ilə birlikdə satılır. Yəni 3 evin hər birisi bir yerdə olmaqla qiyməti 66 min manatdır. Dəyərli izləyicilər, əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu həyət evi yerləşir Hövsanda. 3 sotun içində tikilibdir. Birinci ev 8 daş kürsülü 3 otaqlıdır. Bir zal 2 yataq otağından ibarətdir. Əlavə olaraq həyətində bir maşınlıq yeri var. Bir balaca bağı var, balkonu var açıq, ehtiyat su quyusu var, artezan quyusu var. Ev bütün əşyaları ilə birlikdə satılır. Evin isitmə sistemi kombidir, qazı, suyu, işığı daimidir. Əlavə olaraq həyətdə 2 dənə tikili var ki, bunlardan biri bir otaqlı, biri iki otaqlıdır. Bunların da hər birisinin qapısı küçəyə açılır və hər birisi hal-hazırda kirayədədir. Dəyərli izləyicilər, bir daha xatırladıram, qiymət 66 min manatdır. Real alıcı olarsa aşağı yeri də var. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.